Sən də sevə bilmədin. Sən də boş verdin məni. Öz əlinlə yadlara elə xoş verdin məni. Unutdun haradasa nəsə unutduğun tək. Qayıdıb götürməyi hətta görmədin gərək. Ovutdum bu baharda göz yaşımı yağışla. Bu yayı da titredip yola verdim. Qar, qışla. Gəh qovdum pəncərəmi döyəcləyən sərçəni. Gəh da xəlvətdə durub gözlədim səbibdəni. Beləcə yola verdim neçə gündüzü sənsiz. Mən bacara bilmədim özümlə. Düzü sənsiz. Doğulur ağrılarım günəş batandan sonra. Ölçürəm küçələri. Hamı yatandan sonra. Oynuyor gecələri kölgəm, ayla gizlən qaç. Həsrət üçəcən sayıb, qışqırır. Qovuram, qaç. Dan yerisə sökülür, sənə çatdığım anda. Daha tab gətirəsi can qalmayıb. Bu canda. Bütün yalanlarınla qayıt üzümə ağ ol. Varlığına min şükür. Varlığına min şükür. Qayıtmasan da sağ ol. Qayıtmasan da. Sağ ol.